COP29'un başlamasına sayılı günlər qalıb. Bir neçə gün əvvəl Euronews hazırladığı videoda qeyd edirdi ki, bu il keçirilən tədbir bu vaxta kimi baş tutan ən ciddi COP'lardan biri olacaq. Ciddi qərarlar alınacaq. Bəs İlham Əliyev bu tədbirdən dividend qazana biləcəkmi? Xeyr, mən hesab edirəm ki, orada heç bir dividend yoxdur. Sadəcə ölkə büdcəsindən pullar gələcək. Son bir ildir ki, Azərbaycandakı həbslərlə bağlı vətəndaş cəmiyyətinə, jurnalist və siyasi fəallara qarşı repressiyalarla bağlı narahatlıqlar tez-tez səsləndirilir. Avropa Parlamenti Azərbaycandakı insan haqları vəziyyəti ilə bağlı qətnamə də qəbul etdi. Bütün bunların fonunda COP29 İlham Əliyevin istədiyi kimi keçəcəkmi? İlham Əliyev yalnız pul qazanmağa qazanacaqdır. Ancaq hansısa xal qazanmaq ehtimalı daha çətindir. Prezident İlham Əliyev oktyabrın 17-sində Bakı Olimpiya Stadionunun ərazisində COP29-a hazırlıqla bağlı görülən işlərlə tanış olub. Çünki Euronews-un özü o qədər də ciddi kanaldır. Euronews kanalı Rusiyanın oliqarxlarından birisinin nəzarəti altında olan bir kanaldır. Bu yeni deyil. Yəni bu artıq Avropada da, dünyada da hamıya bəllidir. Ona görə mən Euronews-un o sifarişlə yazılan və yaxud kimlərinizə maraqlarına uyğun verdiyi məlumatlara o qədər də güvənməzdim. İlk növbədə bunu qeyd edeyim. Nə ki qaldı COP29-la bağlı, problem ondan ibarətdir ki, Azərbaycanda hal-hazırda 319 nəfər yaxud 320 nəfər siyasi məhbus var. Yəni 300-dən çox siyasi məhbus var. Və bu məhbusların bir qismi də məhz COP-a bir neçə həftə qalmış, bir ay qalmış, iki ay qalmış həbs olunublar. Yəni yeni siyasi məhbuslardır. Yəni bu baxımdan COP-da Euronews-un da dediyi kimi bir çox dünya liderinin iştirak edəcəyi məsələsi sual doğurur. Hə, bir məsələni qeyd edə bilərik ki, məsələn bu günlərdə indi BRICS Plus-dur da artıq, onun toplantısı keçirməkdədir. Hə, orada olan liderlər yəni fərqli-fərqli ölkələrin, yəni qərbli olan ölkələr yox, məhz o qlobal canı dediyimiz və yaxud Avrasiya məkanında olan, onun Asiya hissəsində daha çox olan ölkələrin iştirakı mümkündür. Yəni, amma belə mötəbər şəkildə, məsələn, G7-nin üzv olduğu ölkələrin gəlib orada iştirak etməsini mən şəxsən açığı hələ ki gözləmirəm. Siyasi Menecment İnstitutunun rəhbəri Azər Qasımlı deyir ki, iki məsələ həll olunmalıdır. Birincisi, siyasi məhbuslar azadlığa buraxılmalı, ikincisi, Ermənistanla hər hansı sənəd imzalanmalıdır. Amma COP29 günləri ərəfəsində Ermənistanla hər hansı sənədin imzalanması ilə bağlı Azər Qasımlının gözləntisi yoxdur. Keçmiş diplomat Arif Şahmarlı deyir ki, İlham Əliyev pul qazanmağına qazanacaq, amma xal qazanması gəliz məsələdir. İlham Əliyev bu COP29 fonunda düşünürəm ki, daha çox tənqidlərə məruz qalacaqdır. Artıq qərb mediası Azərbaycanda yaranan durumla bağlı məqalələr, silsəli məqalələr deməli yazılmaqdadır. Siyasi məhbuslar məsələsi diqqətə gətirilir. Jurnalistlərin həbsləri, ölkədə dözülməz bir vəziyyətin yaranması. Və əlbəttə ki, belə bir fonda hansısa belə bir tədbir keçirmək, mən düşünürəm ki, bunun heç bir faydası olmayacaq. Əlbəttə ki, burada mən hər məşə demişəm ki, Azərbaycanda bütün keçirilən tədbirlərin ilk məqsədi bu tədbirlər eyni zamanda çirkli pulların yuyulması üçün ən uyğun bir mexanizmdir. Ona görə 100 minə yaxın adam dəvət ediblər. Deməli, burada çox böyük miqdarda pullar silmək mümkündür, öz otellərini doldurmaq mümkündür, müxtəlif güya ki, COP-a xərclənən pulları silmək mümkündür və legallaşdırmaq. Azər Qasımlının fikrincə, COP29-u keçirməklə İlham Əliyev dünyada imic yaratmaq istəyir ki, Azərbaycan iqtisadi, demokratik, sosial problemləri olmayan problemsiz ölkədir. Üstəlik, daxildə də imic yaradır ki, dünya bizi tanıyır və biz mötəbər tədbirlərə ev sahibliyi edirik. Fikirləşirəm ki, xarici auditoriyaya hal-hazırda nəyəsə sübut etmək, nəyəsə göstərmək belə də məncə fikirləri yoxdur. Çünki daha əvvəlki dönəmlərdən fərqli olaraq situasiya ciddi şəkildə dəyişir. Və
Belə ki, Azərbaycan iqtidarı artıq balanslaşdırma siyasəti yürütmür. Öz xarici siyasətində artıq o qərbi kənara qoyub, yaxud qərb vektorunu xarici siyasətdə kənara qoyub və daha çox Çin, Rusiya və bu kimi avtoritar ölkələrlə müttəfiqlik edir, onların strateji partneruna çevrilib. Yəni, bilavasitə öz strateji qərarını veribdir, kimi yanda olmaqla bağlı. Daxildə isə təbii ki, bunu istifadə edəcəklər. Məsələn, həmin ölkələrin, məsələn, BRICS-ə daxil olan ölkələrin bir qisminin dövlət rəhbərləri böyük ehtimal gələcək, bayaq mən qeyd etdiyim kimi tədbirdə iştirak edəcəklər. ASTV, digər hakimiyyətin tam nəzarətində olan mediada bunu ölkənin uğuru kimi, ölkənin xaricdə tanınması kimi və əqib iqtidarın da böyük bir qlobal işlərə imza atması kimi təqdim edəcək. Arif Şahmarlı xatırladır ki, COP29-un bugünlərdə ard-arda boykot edilməsi təklif edilir və deyir ki, tədbirə gələn qonaqların sayı məhdud olacaq. İlham Əliyev bu dəfədə dividend qazana bilməyəcək. Hakimiyyət təbliğat işinə böyük pullar xərcləyib, müxtəlif media vasitəsilə COP-u təbliğ etməyə çalışır, o cümlədən Euronews və digər qan. Bugünləri Euronews, mən anladığıma görə, Macar hökuməti onun paketini əldə edibdi. Ona görə də orada müxtəlif, yəni əli və uyğun olaraq reklamlar yaradı. Amma bu reklamlar da pulludur da. Pulunu verginə nə istəyirsən reklam elə ginə. Mən düşündüyüm odur ki, bu iflas olacaqdır.